Prezident İlham Əliyev noyabrın 5-də Türk Dövlətləri Təşkilatı dövlət başçılarının 11-ci zirvə görüşündə iştirak etmək üçün Qırğız Respublikasına səfərə gəlib. Bişkek şəhərinin Manas 2 beynəlxalq aeroportunda dövlətimizin başçısının şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb. Prezident İlham Əliyev, Qırğızistan Nazirlər Kabinetinin sədri, Prezident Administrasiyasının rəhbəri Akılbek Japarov və digər rəsmi şəxslər qarşıladılar.